Salam, hər vaxt xeyir, gözəl Paz TV izləyicileri. Mən Maksud Mahmudov, faktlarla hamınızın karşısında. Ay mən gözəl izləyicilerim, ay mən əzizlərim. Bəlkə mən yalan danışıram, bəlkə mən səhv deyirəm. Harada səhv desəm, xahiş edəm, komentlərdə göstərərsiniz. Mən istəyirəm, üzümü buradan tuturum Azərbaycanın prezidenti İlham Əliyevə. Deyicəyəm, psolojiyəm. Deməyicəyəm, hamı deyicək ki, Maksud İlham Əliyevdən qorxur, ona yaltaqlanır. Lütfi qoy deyim elə psolum da İlham Əliyev. İlham Əliyev, son deyərdim ki, bir 5 ildə siz bir çox nazirləri belə töhmətlə mi, belə yenə yeksənib qovdunuz. Hamı zəl çaldı. Urra! Azərbaycanda haqq ədalət yavaş-yavaş yerinə çatır, korrupsionerlər, cinayətkar, bu köhnə nazirlər, qoca qəhrəmanlar azad oldular. Əla, gəlin bir yaxın gələcəyə qayıdaq və bugünkü gündən danışaq. Əziz İlham Əliyev, mən pis mənada da demirəm, mən qorxuram, ona görə belə deyirəm. Mən deyəndə ki, sən Ramiz Mehdiyevdən qorxursan, cəmaat deyir, Maksud yenə yaltaqlanır İlham Əliyevə. Ha, nə evə yaltaqlanacaq? Faktlarla danışıram da. Bizim Azərbaycan Milli Elmlər Akademiyası, bizim elm ocağı, bizim Ziya Bünyadovların, Allah qəni-qəni rəhmət eləsin, Fəranməz Maksudovların, Allah qəni-qəni rəhmət eləsin, adını bilmədiyim orada işləyən akademiklərin, halal mayışla işləyən akademiklər dünyasını kösənlər. Allah qəni-qəni rəhmət eləsin. Adam tapmadın gətirib ora qoymağa. Qoca, əvvəl mazelli, qoca seyircan, qoca cındır, indi qocamış. Ramiz Mehdiyevi qoydun ora. Biz başa düşdük ki, qocadır da, amma böylən döyüldü. Yenə deyirəm, 10 yaşında meşədə palad ağacı qalmayıb. Hamısıya quruyub, hamısıya sınıb. Qoydum, orada başa düşdük ki, yəni dala xala xətrin qalmadı. Atdır da, gəl orada 1-2. Amma bu elə olmadı. Gəlin, başlayaq. İlham Əliyev. Əziz Azərbaycanın prezidenti. Bu kimdir? Elton Məmmədov. Ziya Məmmədovun qardaşı, kasıbın birisidir, acından gün orta durur, odur. Çox elmdən başı çıxır, güclü elm işçisidir, vurub tullamışdın onu, deputat idi, nə idi? Adı bir çox qalmaqallarda, özü ilə oğlunun adı qalmaqallarda hallanır. Dünənləri, həmin o seri oğraş gətirdi bunu, qoydu Elmlər Akademiyasına, bir dənə institutun rəhbəri. Bunu qoyduq qırağa. İndi oldu da bir dənə də bir dənə səhv eləyib. Hə ki, Əli Abbasov, köhnə rabitə naziri. Bu kim idi Əli Abbasov? Burada eşitdiyimə görə 65-dən oyanları işdən çıxardırsınız. Bu da meşədə paldancığı bir şey çürüyüb, yox kimi bir şeydi. Adı Eldar Mahmudovun çetəsində rabitə naziri olan vaxtı qalmaqalda hallanırdı. Kimdir bu? Hacbalı Abıtalıbovun ex-qudası. Eyb yox, ailə işinimi ona qatışmıram. Bunun adı harda hallanırdı? Eldar Mahmudov buna haqq qoymuşdu. Səhv edəmirəmsə 12 milyon pul alırdı. Niyə görə? Çünki prezident aparatında eləcə də sizin telefonlarınızsa prosluşqanını qoyub hamısı bunun əlindən keçirdi. 5-6 adamı hayli güylü tutdular, apardılar. Hamısını bıraxdılar. Əli Abbasov hardadır? Elmlər Akademiyasında institut rəhbəri. Bu da bir səhvində oldu da, qoyduq qırağa. Hə ki, Dollar Yaqub, Yaqub Mamedov. Kimdir bu Yaqub Mamedov? Niyə görə Dollar Yaqub? Bəlkə həkimlər və Tibb Üniversitetində dəstəyənlər, köhnə Tibb Üniversitetinin rektoru. Niyə görə Dollar Yaqub deyirlər? İndi deyəcəm. Ayaz Mütəllibovun vaxtında gəldi, oldu Ali Sovetin sədri. Ayaz Mütəllibov qoyub qaçanda prezidentin səlahiyyətləri
Dollar Yakup'a geçti. Yine dedim, niye buna Dollar Yakup dediler? Dollar o vaxt ilk defa aparıp buna rüşvet verirler. Götürer, bakar, der, bu nedir belalı, bu ne puldu? Və bu anekdot kimi Azərbaycanda bir valına yetdi. Məni izləyən Neydustun həkimləri, müəllimləri bunu qoy komentdə yazsınlar. Mən yalan deyirəm, düz deyirəm. Və başlarlar hələ belə dollar bıraxmağa, bunu suvenir kimi. Yaqubun da şəkili oradaydı. Həmin dollar Yaqub. Vırılanlardan biri hardadır? Yaqub Məmmədov. Elmlər Akademiyasında institut rəhbəri. Bu da bir olan şeydir də, indi İlham Əliyev. Hə... Gedirik hara, bu dəqiqə əzləyicilər, bir-bir hamıza, sizə qurban olayım mən, hələn bu qutarmayıb. Ho, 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 Misir Çik, Misir Mərdanov, təhsili yıxıb sürüyən, təhsili pis günə qoyan qəhrəman. Haradadır bugünkü gün? Elmlər Akademiyasında. Əcəb vurulublar İlham Əliyev. Əcəb vurulublar bunlar. Başva dönərəm sən İlham Əliyev. Bu nətər olur? Bu yandan vuruldu. 3 il 4 ildir evində oturdu. Təzdən Elmlər Akademiyasına gəldi. İndi de görüm İlham Əliyev. Ramiz Mehdiyev. İşdən çıxıb ya qalıb. De görüm İlham Əliyev. Əli Abbasov. Elton Mamedov. Misir Mərdanov, Yaqub Mamedov, Hamza Rusa qulluq eləyənlər hara yığılıb Elmlər Akademiyasında. Hələ bu harasıdır. Bir dəqiqə, bir dəqiqə İlham Əliyev. Sağ olsun Korrupsiya İdarəsi ilə, sağ olsun yenə deyirəm Korrupsiya İdarəsi ilə Əlin Ağyev. Mənə də anlamayın, yaltaqlanmıram. Mən olana görə deyirəm sağ olsun. Rasim Mamedov, Pakliçki Aliqarx Rasim. Kim idi bu Rasim? Dünənləri bunu həbs elədilər. Eybio, gedib üçtəkür yatandan sonra bu da qalb Elmlər Akademiyasında işləyəcək. Ramiz Mehdiyevin arvadının şəriki, Polad Əylməz, Baku Steel Company'nin direktörü. Cındır, bir vaxt haqqında da tutulmuşsan dalınca danışmıram. Bayırda işləyəndə demişdim. Yenə də Allah qafı açsın, tutulmanı arzulamaram. Cındırsan amma, niyə görə? Vaxtı ikən sən kim olmuşsan Rasim? Yadıva salım da. Hə Rasim? Ay aman qoyma üstümə İrasim gəlir. Vaxtı ikən sən çapa evin axırında bir Kürd İsmail deyilən var idi. Dostumuzdur. Kürd İsmail əslən Qubatlıdan. Maşın dükkanı var idi. Sən onun satıcısıydın. Təkər qaraldırdım. Mənim maşınımın təkərini qaraldan olmuşsan sən Rasim. Maşını yatırıb oya qoyanda. Bir də ayıldıq ki, Baku Steel Company'nin böyüyü oldun. Ramiz Mehdiyevin erməni arvadının şəriki. Amma bir şey mənə əzləcər, maraqlı gəlir. Bir də özünüzdə baxın, başınıza dönün. Görürüz, mən səhv deyirəm. Elton Məmmədov, Rasim Məmmədov, Yaqub Məmmədov, Misir Məmmədov, Əli Abbasov. Alıb bu deyəsən, elə Məmmədovları xoşlayır. Bir də mənəm arada Mahmudov bundan dalaşan. Hə İlham Əliyev, budur yenidən qurmamız, budur bizim elm ocağına dəstəyimiz. Buradan vurub tulladıqların 2-3 ildən sonra gəlib oldular hamısı institut rəhbəri. Yaxşı, bir sual çıxır ortaya. Bu cavanları icra başçıları qoyursunuz. 32 yaş, 40 yaş, deməli salatlıdır qoymuşsunuz da bunları. Mən şəkk eləmirəm. Yaxşı, bizim elmdə cavan salatlılar yoxdur ki, bu qoca üzr istəyirəm əz xalqım sizdən. Bu qoca görgöt verənləri yığdız Elmlər Akademiyasına. Mən ona görə dedim, Allah sənə rəhmət eləsin Ziya Binyadovlar, Fərəməz Maksudovlar. Haradasız siz, görvüz çatdasın. Bu gün sabah aparıb Fəxri Xiyabanda hamısının yeri hazırdır. Nə var, var akademik tarafı orada bastırarsınız. 17 dənə də şəhidimiz Qaradağ qəbir sandığında suyun içində dolar, heç ikinci Fəxri Xiyabanı aparmarsınız. Maksud Mahmudov yenə yalan deyir. Maksud Mahmudov yenə təxribat yaradır. Hamam, hamam içində. Elim gedir əldən.
Elm deyilən şey yoxdur. Əgər Rus sevənlər orada oturubsa, əgər şərəfsiz Ramiz Mehdiyevlər, uğraş Ramiz Mehdiyevlər, beqeyrət Ramiz Mehdiyevlər, bugünkü gün Elmlər Akademiyasına mən bir daha onların şəkilini göstərirəm. Bu qoca görgötvərəni yığıbsa, Elton Məmmədov, Əli Abbasov, rabitə naziri, Yaqub Məmmədov, Mennüstün köhnə rektoru, Dollar Yaqub və Misir Mərdanov, köhnə təhsil naziri və sonda maşın yanımızın biri, Rasim Məmmədov. Mən yalan deyirəm. Yalan deyirəmsə İlham Əliyev. Bir dənə da maddə aç mənə ki, maqsud məni şərlədi. Da üstümə yazıb qoymuşsan cəmaatın qırqızını pulunu götürüb axtarıb, dələduz qoyubsan, bunu da ver ki, bu da qəbulumdur. Amma tarix, fakt, hamısı pox yemiş xoruzları oxşayırlar, kələ oxşayırlar hamısı. İlham Əliyev nə qədər gec deyil, bunların dalından dəy. Vallah bu qoca qvardiya yıxacaq sənə axırda. Mən sənə yaltaqlanmıram, Azərbaycan xalqıma yazığım gəlir, elimi çöktürəcəklər, Azərbaycan gənclərinə yazığım gəlir, nə qədər bizim datsentlər, nə qədər bizim, əlicə başçıları qoyursansa cavanları, Nujel Ölümlər Akademiyasını qoyursa cavanlarımız yoxdur, elmi işçilərimiz yoxdur. Hə, İlham Əliyev, yenə Maqsud Mahmud səhv danışır, yenə Maqsud Mahmudov təxribat aparır. Bax, mənim sözüm bu, sonda həmişəki kimi bir sual verəcəm sənə İlham Əliyev. Ramiz Mehdiyev işdən çıxıb çıxmayıb. Belə çıxır ki, Ramiz Mehdiyev işdən çıxmayıb. Seyri kardinal dində, məsələn, mışdır. Seyri mış elə hakimiyyəti rulit eləyir. Bax, budur. Və ən sonda, İlham Əliyev, sən Ramiz Mehdiyevdən qorxursan, qorxmasaydın, o ətrafına bu görgötvərəni yığmazdı. Zaman gələcək, mənim sözüm yerinə çatacaq. Sağ olun, əzizlər.